Xüsusi karantin rejimində Nazirlər Kabineti ictimai nəqliyyatın fəaliyyətinə dair qərar qəbul edib. Bu gündən iyulun 5-nədək ölkə ərazisində ictimai nəqliyyat və Bakı metropoliteni işlənməyəcək. Həmçinin 187 nömrəli qərarə əsasən 10 iyul saat 00:00-dan 12 iyul saat 06:00-adək, 17 iyul saat 00:00-dan 19 iyul saat 06:00-adək, 24 iyul saat 00:00-dan 26 iyul saat 06:00-adək, 31 iyul saat 00:00-dan 1 avqust saat 06:00-adək ictimai nəqliyyatda, həmçinin Bakı metropolitenində sərnişin daşınma fəaliyyəti dayandırılır.